Videonu izlemeden önce kanala abone olmayı ve videonu beğenmeyi unutmayın. Antalya'da öz yaxın adamı tərəfindən öldürülən Loto Quli kimi tanınan Azərbaycanlı qanuni oğru Nadir Səlifovun qətlinin kim və kimlər sifariş etdiyi barədə iddialar səngimir. Əsas şübhələrin 2016-cı ilin 19 avqustunda qətli yetirilən Rövşən Lənkəranskinin klanı üzərində cəmləşməsi sir deyil. Amma o da şübhəsizdir ki, Qulinin ölümünü istəyən yeganə klan Lənkəranskilər olmayıb. Quli son vaxtlar bəzi Gürcü, Erməni, Kürt, Çeçen və Slavyan klanlarının ayrı-ayrı üzvləri ilə konfliktdə idi. Bu səbəbdən də kələfin ucu xeyli dolaşıb, xüsusilə qətli törədənin hadisədən bir neçə dəqiqə əvvəl çəkdiyi videonu 4 ayrı-ayrı yerlərə göndərməsi sualları daha da artırıb. İndi əsas diqqət Krasnodarda həbsdə olan və bir nömrəli var, yaxud kriminal aləmin kralı statusunu həbsdə olsa da özündə saxlayan milliyyətçi izidi kürdü olan Zaxari Kalaşova, yəni Şakramalıdoğu yönəlib. Nəzərə alsaq ki, vaxtilə o Qulinin qardaşı Namiq Səlifovun, yəni Namiq Bakinski qanuni oğru adının alınması məsələsini qaldırmış, son olaraq isə öz həbsxana kamerasında Loto Quliyə bu yazıda toxunacağımız bir hadisəyə görə ölüm hökmü çıxarmışdı. Lənkəranskini Şakramalıda öldürtdürə bilərdi, niyə? 2016-cı ilin iyununda Zaxari Kalaşov gözlənilmədən həbs edildi. Rusiyanın bəzi internet portalları konkret cinayətə və qətlə görə saxlanılan Şakramalıdoğun həbsində Rövşən Lənkəranskinin əli olduğunu iddia edirdilər. Məlumdur ki, Şakr İspaniya həbsxanasında cəza çəkəndə onun yaxın silahdaşı Aslan Usoyan, yəni Ded Xasan öldürüldü. Bu qətildə əli olduğu deyilən Lənkəranski və onun gürcü şərikləri tezliklə Ded Xasan klanın bir çox sektorlarına nəzarəti də əli keçirə bildilər. Şakr həbsxanadan çıxandan sonra Ded Xasanın mirası və klanına nəzarət üçün savaşa başladı. İrəvanda keçirdiyi ilk sxotkada Lənkəranski də daxil olmaqla ona qədər kriminal avtoritetin vor statusunun geri alınması haqda qərar çıxardı. Bu səbəbdən də Şakronun həbsi Lənkəranski də daxil olmaqla düşmənlərinin qisası kimi izah edilirdi. Şakr həbs ediləndən təxminən ay yarım sonra Lənkəranski Türkiyədə qətl yetirildi. Bu qətli isə Şakrodan daha çox həmin vaxt Bakıdakı 8 saylı həbsxanada cəza çəkən Qulinin ayağına yazdılar. Ötən ilin avqustun sonunda baş vermiş bir hadisə Quli və bəzi qanuni oğrular arasında ciddi qarşıdurmaya səbəb oldu. Məsələ ondadır ki, Quli ilə yaxınlaşan qanuni oğru Quram Çıxlacenin Lənkəranskinin adamları ilə yaxınlığı üzə çıxmışdı. Quli isə iddialara görə Quramın Lənkəranski klanı ilə internetdə üzə çıxan şəklini gördükdən sonra şillədib ondan uzaq durmasını istəyib. Bu işi isə Vəhşi Arman ləqəbi ilə tanınan Qazaxıstanlı Frayer Arman Cumagəldiyev edib. Bu insident tezliklə cinayət aləmində böyük rezonans doğurdu. 1994-cü ildə Quram 6 yaşında olanda onun gözləri önündə atası qanuni oğru avtomobil çıxacını və anasını öldürüblər. Bu hadisədən sonra Şakramalıdoğ da daxil qanuni oğrular Quramı öz himayələrini götürüblər. 16 yaşında ona qanuni oğru titulu veriblər. Qətlidən 20 il sonra Moskva ətrafı Krasnogorsk vilayətdəki ticarət mərkəzində çıxacilərin qatili hesab olunan David Melkacı güllənib qısas qiyamətə qalmayıb. Quli ilə insidentdən sonra Şakramalıdoğ və daha bir nüfuzlu qanuni oğru Badri Koqaşvili Quramın müdafiəsinə qalxıblar. Şakro deyib ki, Qurama vurulan zərbəni özünə vurulmuş hesab edir. Bu dəfə isə bir sxotkada Badri ilə Qulinin münasibətləri gərginləşir. Baş verənlərdən sonra Koqaşvili ciddi cəhdlə hər kəsə Qulinin oğru adlandırıla bilinməyəcəyini və bununla bağlı qərar verilməsinə çalışır. Bu işdə ona Şakramalıdoğ da dəstək verir. Şakramalıdoğ hökmləri hansı həbsxanadan verir? Zaxari Knyazeviç Kalaşov 1953-cü il martın 20-sində Tiflisdə anadan olub. 18 yaşı olanda o eserinin cinayət aləminin avtoritetləri sırasına daxil ola bilib. Ona qanuni oğru adını 1971-ci ildə Stalinizm həbsxanalarında görmüş Avdo Mirzoyev verib. Məhkəmənin hökmü ilə 9 il 10 aylıq həbs cəzası alan Şakr artıq 2 ilə yaxındır ki, Krasnodardakı 2 saylı cəza çəkmə müəssisəsindədir. Şakronun hara köçürüləcəyi hələ o Moskvada istintaq təcridxanasında olanda kriminal aləmi maraqlandırırdı. Çünki nüfuzlu qanuni oğru bir neçə il Rusiyanın kriminal aləminə buradan idarə etməli olacaqdı. Kuban bölgəsi kriminala həmişə həssas olub. Şakro üçün burada demək olar bütün şərait yaradılıb ki, hətta tikanlı məftillər arxasında aparıcı mövqeyini qorusun. Krasnodardan Dubratski kəndinə qədər təxminən 60 kilometrdir. Penitensiyar sistem işçiləri buranı Tyurmagorod adlandırır. Dubratski həbsxana ötən əsrin 30-cu illərindən var. Qətl və xüsusilə ağır cinayətlərdə suçlananlar və residivistlər buraya cəza çəkməyə göndərilir. Burada bütün Krasnodar vilayətinin həbsxanasının yarısı yerləşir. 2 tibbi müalicə müəssisəsi, vərəmli dustaqlar üçün xəstəxana, 3 nömrəli qadın koloniyası Troykada adlanır və Şakronun köçürüldüyü 2 saylı ciddi rejimin kişilər koloniyası bura isə Dvoyka həbsxanası kimi tanınır. Koloniyalar hər zaman dolu olur, çünki Rusiyanın bir çox yerlərdə məhbuslar buraya cəza çəkməyə göndərilir. Son məlumata görə burada 5000-ədək dustaq var. Bu qəsəbənin əhalisindən 2 dəfə çoxdur. Dubratski kəndində yaşayanların əksəriyyəti də həbsxanalarda işləyənlər və onların ailələridir.
Kənd potensial xidmətin balansındadır. Kəndin istilik, su, elektrik verilməsi koloniyaların hesabınadır. İki sayılı koloniyaya uzun illərdir ki, polkovnik Viktor Govoruxun rəhbərlik edir. İki sayılı cəza çəkmə koloniyası Krasnodar ərazisində ən böyük həbsxanadır. Burada məhkumların sayı təxminən 2000 nəfərdir. Onların əksəriyyəti Kuban sakinləridir. Koloniyada orta məktəblər və peşə məktəbləri var. Məhkumlar elektrik qaynaqçı, torna, kərpiç, tikiş və digər ixtisasları yələnilər. Koloniyanın öz çörək pişirmə sexi var. 2002-ci ildən koloniyanın ərazisində kilsə də fəaliyyət göstərir. Bu kilsəni də dustaqlar xeyriyyəçilərin yardımı hesabına özləri tikib. Ramiz Mehdiyevlə Şəhidlər Xiyabanı tərəfdə görüşdüm. Sirlər açılır. Ramiz Mehdiyev məni məhkəməyə verməsə, o zaman mən qanuni hüquqlarımdan istifadə edərək məhkəməyə müraciət edəcəm. Bu sözləri hakim yeni Azərbaycan Partiyasının qurucularından sayılan Maksim Musayev deyib. Qocaman yapıcı Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevin onu məhkəmə ilə hədələməsini anlaşılmaz addım hesab edir. Mən başa düşmürəm bu niyə belə edir. Mən həqiqəti demişəm, amma o məni məhkəməyə verəcəyi ilə hədələyir. 3 gün vaxt vermişəm, buyursun məhkəməyə müraciət etsin. Səbirsizliklə gözləyirəm, deyə Maksim Musayev vurğulayıb. O əlavə edib ki, Ramiz Mehdiyev onu məhkəməyə verəcəyi təqdirdə maraqlı açıqlamalar olacaq. Amma mən düşünürəm ki, o sadəcə boş hay-küy salır. O boş burçkaları dığırladanda necə gürültülü səs edirsə, bu da o cürdür. Sadəcə güya cəmatı imtihan edir, deyə qocaman iyabçı əlavə edib. Maksim Musayev Azərbaycan Milli Elmlər Akademiyası Prezidentinin özünü mərhum dövlət başçısı Eydər Əliyevin silahdaşı kimi təqdim etməsinə də münasibət bildirib. Biz o vaxt partiya yaradanda bu adam ortada yox idi. Mən o dövrlərdən danışıram ki, onda hələ yaradacağımız partiyanın adı belə müəyyənləşməmişdi. Eləcə Heydər Əliyevin partiyası deyirdi. Bax, həmin vaxt bu Ramiz Mehdiyev partiyaya qoşulmadı, əksinə onun yaranmasına altdan-altdan mani olmağa çalışdı. Ümumiyyətlə, o həmişə altdan-altdan işini görüb. Mənə həmin vaxt bir hörmətli şəxs zəng vurdu. Adını çəkməyəcəm. Dedi, get Ramiz Mehdiyevlə görüş, ona de ki, partiyanın yaranmasına mani olmasın, aləmi qarışdırmasın, əksinə təşkilata gəlsin. Mən onunla Şəhidlər Xiyabanı tərəfdə görüşdüm. Biraz da qorxaq adamdır, tez-tez ora-bura baxırdı. Dedim ki, qorxma, neysə mənə deyilənləri ona çatdırdım. Amma nə qədər elədimsə, partiyaya qoşulmaqdan imtina etdi. Bir ay keçdi, yenə zəng vurub dedilər ki, get onu başa sal. Beləliklə, mən onunla iki dəfə görüşdüm, amma razı sala bilmədim. Sonra necə gəldi pariyə, heç bilmədik. Təsəvvür edin, Yapın ilk siyasi şurasının 51 nəfər üzvü olub. 90-cı illərin sonuna qədər həmin heyət qalıb. Sonra Ramiz Mehdiyev yeni siyahı təqdim etdi. İndi baxıram, siyasi şuranın 80 nəfər üzvü var. Bu 80 nəfərin çoxu vaxt ilə bizim əleyhimizə işləyənlərdir. Açıq-açığına bizimlə mübarizə aparırdılar. Adlarını çəkmək istəmirəm, çünki hazırda onlar çox böyük vəzifələr tutublar, çox böyük var dövlət sahibidirlər. Eyni zamanda baxıram, indiki siyasi şuranın üzvləri arasında qohumlar da var. Bunun hamısının siyasını tutan Ramiz Mehdiyev olub. Ramiz Mehdiyevin özü də siyasi şuranın üzvü idi. Buna sual vermək lazımdır ki, bəs biz partiyanı yaradanda sən haradaydın?